İndi isə bir neçə gündür gündəmi zəbt edən Şuşaya atılan İskəndər raketlərindən danışacağıq. Ümumiyyətlə, İskəndər hansı hallarda istifadə edilir, hansı növləri var, bütün bu suallara hərbi ekspertlərin köməyi ilə cevab axtarmışıq, izləyək. İskəndər operativ taktiki raket kompleksləri 2006-cı ildə Rusiya Silahlı Qüvvələri silahlanmasına qəbul edilib. İskəndərin MKY modifikasiyaları mövcuddur. İstismar müddəti 10 il, səhra şəraitində isə 3 ildir. Kompleks 2 raketlə təchiz olunub. Birinci raketin buraxılmasından cəmi 1 dəqiqə sonra ikincisi start götürür. M variantı 2 raketin eyni şaxtada quraşdırıldığı yeganə kompleksdir. Raket hədəfə çatana qədər komanda mərkəzindən idarə olunur. Raket kompleksi 7 maşından ibarətdir. Bu maşınların hər biri 3 və ya 4 oxlu ağır yük maşınlarının bazasına yerləşdirilir. Kompleksin atıcı qurğusu Belarusiyada istehsalınan MZKT maşınlarının üzərində quraşdırılır. Bir maşın eyni anda 3 nəfər heyətlə 2 raket daşıyır. Bundan başqa kompleksin tərkibində komanda, qərargah, ehtiyat raketləri daşıyan təminat və radiolokasiya maşınları var. Raketin başlanğıc kütləsi 3800 kiloqram, döyüş başlığının kütləsi 480 kiloqram, uzunluğu 7,2 metr, diametri 920 mm, başlanğıcdan sonraki trayektoriyasının hissəsinin sürəti 2100 metr saniyə, hədəfi vurma minimal məsafəsi 50 kilometr, maksimal məsafəsi isə 280-500 kilometrdir. Kısa ve orta vade mesafeli, menzilli balistik bir füzedir. Bu balistik füze çeşitli harp başlıkları taşıyabilmektedir. Misket bombaları, zırh delici mermiler, sığınak delici mermiler, radar savar sistemleri gibi başlıklar, konvansiyonel başlıklar olduğu gibi aynı zamanda nükleer başlıklara da nükleer başlıkta takılarak nükleer silah olarak da kullanılabilir. Ekspertler deyir ki, bu raketler müharibənin taleyini bir neçə günə həll edən silah növüdür. Həmçinin müharibənin ilk günlərində qarşı tərəfə sarsıdıcı zərbələr vurmaqla onun ehtiyatlarını darmadağın etmək üçün hesablanıb. Mütəxəssislərin fikrincə, İskəndər operativ taktiki raket komplekslərinin ən mühüm özəlliyi ondan ibarətdir ki, bu raketlər ballistik trayektoriya ilə hərəkət etmir. Start anından etibarən raket trayektoriyasını xaotik şəkildə dəyişir və zigzagvari hərəkət edir. Nəticədə ən müasir radar kompleksləri belə bu raketlərin trayektoriyasını dəqiq müəyyən edə bilmir. İskəndər raketləri 50 kilometr yüksəkliyə qalxdıqdan sonra kvaziballistik bir trayektoriya ilə uçur. Yəni, manevr edə bilir. Yəni, bizim gördüyümüz qırıcılar necə havada manevr edirsə, ballistik raketdə eyni manevrlər edə bilir. Yəni, onun hədəfdə saxlanılması sabit uçan bir hədəf kimi çox gəliz bir məsələdir. Hədəfə hücum anında bu raketlər ciddi bir yüklənməyə məruz qalır. Məsələn, 20-30G yüklənmə nümayiş etdirir. Bu da raketin həm aşkarlanmasını, həm məhv edilməsini çətinləşdirir. Dünyada iki ülkədə İskəndər füzesi vardır. Biri Rusya Federasyonu istihdalı kendisi kullanmaqdadır. İkincisi isə Ermənistandır. Ermənistan devleti 2016 yılında İskəndər füzesinin iki növündən biri olan İskəndər E füzesi satın almıştır. İskəndər E füzesi 280 kilometre mesafede kullanım menzil olan bir silah sistemidir. Rusların elindeki İskender M füzesi ise 500 kilometre menzile sahip bir füze sistemidir. İskəndərin əsas hədəfləri artilleriya sistemləri, zirehli, zirehsiz texnikalar, raketdən və hava hücumundan müdafiə vasitələri, komanda məntəqələri və rabitə qovşaqlarıdır. Bundan başqa mülki infrastrukturun vacib obyektlərini, cəmləşmə rayonlarında olan kütləvi sayda şəxsi heyətin məhv edilməsi üçün nəzərdə tutulub.